Bir de fermerlərə xoş xəbər var. Ölkədə aqrar sahəyə dövlət dəstəyi nəticəsində gübrə məhsullarının qiymətləri aşağı düşüb. Bu imkan Kənd Təsərrüfatı Nazirliyi yanında Agroservis Cəmiyyətinin qiymətləri endirməsi nəticəsində yaranıb. Gübrə satışında yeni rəqabət mühiti yaradılıb. Belə ki, Kənd Təsərrüfatı Nazirliyi yanında Agroservis Açıq Səhmdar Cəmiyyəti şum əkini üçün istifadə olunan amofos gübrəsinin qiymətini aşağı salıb. Gübrənin 1 tonunun qiymətində bir dəfəyə 67 manat endirim edilib. İndi fermerlərə amofos gübrəsinin tonu 1000 manata deyil, 933 manat 33 qəpiyə təklif olunur. Bu isə öz növbəsində o deməkdir ki, 50 kiloqramlıq bir kisənin güzəşli şərtlərlə satış qiyməti 15 manatdan 14 manata düşmüşdür. Əlavə olaraq fermerlərin subsidiya kartından çəkilən vəsait isə 35 manatdan 32 manat 67 qəpiyə qədər düşmüşdür. Dövlət qurumunun tabiliyində olan Agroservisin aşağı qiymət təklifi gübrə bazarında yeni rəqabət mühitinin yaranmasına səbəb olub. Digər təchizatçı kommersiya şirkətləri də qiymətləri indirib. Bu isə onu göstərir ki, dövlət bu dəfə də fermerlərdən dəstəyini əsirgəmədi və bazarda dolayısıyla tənzimləyici rolunu oynadı. Bugünkü günə qədər bizim təqdim etdiyimiz qiymətlərdən ətrafında digər özəl şirkətlərin də təklif etdiyi qiymətlər var idi. Sözsüz ki, bizim qiymətlərimizin aşağı salınmasından qaynaqlanaraq digər özəl şirkətlərin də həmin gübrənin qiymətinin aşağı salınması gözlənilir. Bu isə o deməkdir ki, gübrə alıcılarının, belə deyək, gübrə tələbatı olan fermerlərin gübrələr olan əl çatanlığı, gübrələr olan ehtiyacı tamamilə qarşılanmaq üçün ciddi bir addım olacaqdır. Gübrə fermerlərə güzəşli qiymətlərlə satılır. Satışın 70%-ni dövlət maliyyələşdirir. Lakin fermerlər gübrə alışında sərbəstdirlər. Agroservislə yanaşı onlar istədikləri təchizatçı şirkətə müraciət edə bilər. Hazırda isə yerlərdə səyyar gübrə satış prosesi də davam etdirilir. Əli Rızayev, Məmməd Bağır Kərimov, Fatimə İsmailova, İqtisadiyyat xəbərləri. Belə əziz tamaşaçılar, bugünlükdə bu qədər.